Peygamberimiz bugün bir gün, bugün dedim, kaç bugün olardı, bir gün etraftakilerine baktı, dedi ki, مَا لِي لَا اَرَى عَلَيْكُمْ حَلَاوَةَ الْعِبَادَةِ Dedi, size ne olup ki, size bakıram, sizde bendeliğin, ibadetin şirinliğini, tadını, lezzetini görmürəm. Dediler, bu da təzə çıxdı da indi yanındakiler. Namaz qıl dedin, qıldıq. Oruç tut dedin, tutduq. Cihad hamısını elədi. İndi bu hardan çıxdı? Bunun ləzzəti, dadı. Bu da var, dedi, bəli. Bu hardan çıxdı? Bu var elə. Elə ibadət bunun üçündür ki, ondan ləzzət alasan. Oruc bunun üçündür ki, ondan ləzzət alasan. Saat saymayasan, gün saymayasan ki, taçan qutaracaq. Deyib, bəs niyə mən sizdə ibadətin, bəndəliyin ləzzətini görmürəm? Dedilər ki, o ləzzət nədir? Buyurdu ki, təvazökarlıq. İbadətdən ləzzət almağın göstəricisi budur ki, insan təvazökar olsun. Təvazökarlıq ibadətin ləzzətinin göstəricisidir. Təvazökarlığın ibadətdən nə əlaqəsi var? Təvazökarlığın ubudiyyətlə, bəndəliklə, ibadətlə nə əlaqəsi var? Onu açım və sözümü tamamlayacağım. İbadətin təvazökarlıqla birbaşa əlaqəsi var. Gündəli ibadətimiz namazdır. Namaz nədir? Namaz təvazökarlıq məşqidir. Allahu Ekber, yəni o böyüdü, mən yox. Namazın ən pik nöqtəsi, zirvəsi aradı səcdədir. Namaz sınmaq məşqidir, təkəbbürü sındırmaq məşqidir. Bütün xeyirlər de ondan sonra gəlir. O deyir, aşıqəm mən filan. Bütün eşq filan hamısı o təkəbbür bütünü sındırmaqdan sonra gəlir. Allah yolunda sınmaq nisbətən asandır. Bilirsiniz, adamın adam qabağında təvazökarlığı çətindir. Allah ucadır da, mücərrətdir, Allaha səcdə ən asandır əslində. Allah deyir ki, bu asanı gündə məşq elə ki, məşq elə ki, sonra insanların qarşısında da təvazökar ola biləsin. Sonra adamların qarşısında da təvazökar olasın. Səcdə mən deyərdim, sizə bütün dərdlərin dərmanıdır. Bütün problemlər biz üz nədən qaynaqlanır? İnsan tüğyan eləyir, mənəm, mənəm deyir, Allah problem göndərir ki, cızığını aşmasın, gəlsin yerin. Səcdə ilə sən onu kompensasiya eləyə bilirsən, çox səcdə elədiyicə sən problemlərin niyə həll olur? Çünki problem bəlalar onun üçünüdür ki, sənə cızığı aşmayasan, yerini sənə göstərsin. Səcdə ilə özün öz yerini tapırsan deyə problemlərin həll olur. Ona görə məndən tövsiyə istəsə kimsə ki, mənim çətinliyim var, problemim var, deyərdim, biraz səcdələri çox elə. Çox səcdə eləsən, səcdə bəlanın işini görməlidir əslində. Səcdə o işi görməyəndə bəla gəlir sənin yerində otuzdurmağa. Niyə sənin yerində otuzdurdular ümumiyyətlə? Çünki yerindən çıxanda bədbəxt olsun, Allahın rəhmi gəlir. Bəla göndərir ki, git ay bala, cızığından çıxma. Cızığından çıxanda tüğyan elirsən, özvə zərbə vurursan. Allah əstəğfurullah səninlə rəqabət aparmır ki, bir başın əzim ki, bu cızığından çıxsa mənə rəqib olacaq. Xeyl, hamısı onun yaratdığıdır. Sadəcə sən cızığından çıxanda bədbəxt olursan, sən cızığında olanda xoşbəxt olursan, o cızığda olmaq təvazökarlıqdır. Səcdə onu eləyirsə, lap yaxşı, eləmədirsə bəla gəlir o işi görməyə. Ona görə bəla çoxalanda deyirlər ki, get çox səcd elə ki, Allah da bəlanı götürsün, deyib, bu başa düşdü özü. Bu özü başa düşdü də bəlaya ehtiyac yoxdur. O qədər Allahdan istəyirəm Ramazan ayında bizə bəsirət versin ki, var belə adamlar. Çox da böyük mənəvi məqam tələb eləmir abi. Bir yerə insan çata bilər ki, ürəyində bir zərrə təkəbbür daxil olan kimi hiss eləsin insan. Onun pis qoxusu insanı vursun. Allah çox günahlardan keçir bilirsiniz. 100 dənə günah eləyərsən, Allah deyər, bəndən bilməyib, bağışlayıram, keçirəm mələklərin, pozun günahlarını. Allah çox güzəşt eləyir. Amma bir an təkəbbürə dözə bilmir. Dözmək istəmir. Dözə bilmir bu mənada. Təkəbbür təxminən bir söz nədir? Ana üçün çox kiçik övladının, 2 yaşda, 3 yaşda uşağın
bir kaynayan suya tərəf, kaynar suya tərəf getməsi necədirsə, ana o məqamda hər vasitə ilə onu oradan uzaqlaşdırır, fəryad eləməklə, qışqırmaqla, hətta itəliyər də, itəliyər də ki, o yıxılsın, amma gedib o kaynar, o yanan son üzərinə tökülməz. Orada ana fəryad eləyir, hər vasitə ilə itələməklə, bəzən də qışqırmaqla onu o qaynar suya getməyə tərəf getməyinin qarşısını alır. Təkəbbür təxminən belədir, bunun kimidir. Allah təkəbbürü bizim üçün o qaynar suda yanmaq kimi görür, elə görür. Ona görə təkəbbürlə bağlı nə oldusa dərhal vurur bizi. Vurur təxminən o biz necə vurmaqdır. Ananın gəlir güclə çatdırıb özünü itəliyər, ki uşaq əlini samavara atanda itəliyər. Əslində bu şəkildə vurur təkəbbürün hissiyatı insanda yaranan kimi. Peyğəmbərləri ilə belə davranır. Danışmışdım sizə, Həzrəti Musa bir an deyir ürəyinə ucub daxil oldu. Ucub nə mənadır? Kitab nazil oldu, Kəlimullah Allahla danışır filan. Balaca dedi ki, mən də bir kəsəm özüm üçün. Bir saniyə, beçara Musa Peyğəmbər, bir saniyə. Deyir, o saat göndərdi onu Xızırın yanına. Xızırın yanına göndərdi, üç dənə imtihanın üçündən də çıxmadı. Allah həyəcan təbil çaldı ki, Musanın ürəyinə mən daxil oldu. Tez məsələni həll eləmək lazım. Göndərdi, Ulu Ləzm Peyğəmbəri göndərdi bir hikmət sahibinə, dedi ki, tələbəli elə yerlərdə oldu ki, o dedi ki, sənin səbrin çatmayacaq mənimlə yol getmək. Dedi, yox. Dedi, onda danışma. Bilirsiniz, o qeyradi bir üç dənə iş gördü. Üç dənə işin üçünə də etiraz elədi, dedi ki, axırda dedi ki, yəni səndən tələbə çıxmaz. Sən çəkənmədin, aparanmədin bunu. 30-40 onun yerində gördünüz necə qəşəng. Davud Peyğəmbər bir saniyə fikirləşdi ki, mən nə yaxşı qazıyam. Hələn bir dəfə qəzavətdə səhv eləməmişəm. Mən gəldi Peyğəmbərin beyninə düşdü, gəldilər yanına şikayətə, birini dinlədi, öbürünü dinləməmiş hökm çıxartdı. Sonra birdən yadına düşdü ki, qəzavətin ən ibtidai qaydasını pozdum. Uşaq da bilir ki, qəzavətdə iki tərəfə də dinləyərlər. Peyğəmbər də hikmət sahibidir. Dedi, yaxşı, mənim başıma bu iş niyə gəldi? Mən niyə görə yadına düşdü ki, o gün bir an mən keçdi ürəyimlə. Mən keçən kimi Quranda var ya ki, istiğfar elədi, bağışlanmaq istədi. Əyyub Peyğəmbər dedi ki, ilahi, sən mənim övladlarımı aldın, mən səbr elədim, mənim xəstəliyi verdin, səbr elədim, falan oldu, mən səbr elədim. İndi dil yarası vururlar, biraz çətindir mənim üçün buna dözmək. Tirallah dedi ki, Əyyub, bu bəlalar zamanı sən səbr elədin, yoxsa mən kömək elədim səbr eləyəsən. Mən yardım elədim səbr eləyəsən. Bu düşüncə insanı xarab eləyir. Zərrəsi də olsa xarab eləyir. Mən insanın daxilinə girdi, onu xarab eləyir. Bunu çox danışmışam sizə. Amma simvolik həm də belə deyək, bir hadisədir, həyat fəlsəfəsini açıqlayır. İsa aleyhissalamla həvarisi yol gedir. İsa aleyhissalam dedi, Bismillahirrahmanirrahim. Ayağın qoydu suyun üstünə getdi. Səhabə də dedi ki, daha indi bunun yanında ayıbdır da bu mindi. Getdi, mən də ayağımı qoyum, gedim. İsa aleyhissalam dedi ki, Bismillah de, gəl. Bu da inamla dedi, Bismillahirrahmanirrahim. Qoydu ayağın, ikisi gedirlər suyun üzərində. Suyun üzərində gedə-gedə, nəfsdə vardı belə şeydi, yani bu Peyğəmbərdir, İsa ruhullahdır, heç, o təbiidir. Mən gör kiməm ki, mən də suyun üzərində oyla gedirəm. Elə bunu deyən kimi düşdü suya. Suya düşən kimi Həzrəti İsa baxdı, dedi, hə, ürəyindən mən keçdi, istiğfar elə, gəl yolumuza davam elə. Bu bir hadisədə həyatın fəlsəfəsi açıqlanır. Yəni, mən qərq olmağa səbəb olur, mən yoldan azmağa səbəb olur. Bir an gəlirsə, o xarab eləyir insanı.